Qlobal iqlim şəraiti pisləşir, orta temperatur artır və su qıtlığı hər yerdə hiss olunur. Azərbaycan da su qıtlığından əziyyət çəkən ölkələr sırasındadır. Ancaq ötən il Prezident İlham Əliyevin təsdiq etdiyi planın icrası sayəsində bu istiqamətdə müsbət nəticələr əldə edilib. Bunu ölkə ərazisində su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunmasının təkmilləşdirilməsi və bu sahədə fəaliyyətin əlaqələndirilməsi məqsədi ilə yaradılmış komissiyanın sədri Baş nazirin müavini Şahin Mustafayev bildirib. Bu il keçən ildən də az su gəlir. Həm Kür çayına bax götürsək may ayında əsas gürsulu dövr hesab olunur, qar əriyir, belə deyə yağışlar olur. Keçən ilə nisbətən Kür çayında 18% az su daxil oldu. Deməli digər çaylarda da az oldu. Bugün Araz çayında gələn su keçən ildən dəfələrlə azdır. Buna baxmayaraq deməli müvafiq tədbirlər həyata keçirildi. Qış fəslində sudan səmərəli istifadə istiqamətində tədbirlər həyata keçirildi və optimal bir rejim müəyyən olundu, gündəlik nəzarətə götürüldü və onun hesabına biz keçən il əgər 2,6 milyard kub metr faydalı suyumuz var idisə, faydalı həcmlə gedirsə burada, bu ilin mayın əvvəlinə biz artıq 4,8 milyard onu qaldırdıq. Təkcə idarə etmənin təkmilləşdirilməsi hesabına və nəzarət etməyimiz hesabına. Və bizə imkan verdi, may ayında biz artıq əsas su arteriyalarından, yuxarı Qarabağdan biz 113 kub saniyada su bıraxdıq, hansı keçən il 50 kub bıraxa bilirdik. Yuxarı Şirvanda 30-un əvəzində 75 bıraxdıq və çayın məcrası ilə də 130 kub saniyada su bıraxdıq. Bu da keçən ildən əhəmiyyətli dərəcədə artıq idi. Görülən işlər bizə imkan verir. Hələ may, iyun ayında da biz artıq su bıraxırıq, təxminən 25%-ə qədər keçən ilə nisbətən artıq bıraxırıq. İnanırıq ki, bu fəsili, yəni sentyabrın sonuna qədər kənd təsərrüfatı lazım olan su ilə təmin edəcək. Bununla belə baş nazirin müavini vurğulayıb ki, davamlı su təminatı üçün tədbirlər planı tam icra olunmalıdır. Yəni, əlavə su tutarları yaradılmalıdır, su ehtiyatları artırılmalıdır, sudan səmərəli istifadə olunmalıdır, su itkilərinin azaldılması istiqamətində tədbirlər görülməlidir. Əsas su arteriyalarda təmir bərpa işləri həyata keçirməlidir. Bizim su kanallarının əksəriyyəti torpaqdandır. Onların hamısının üzləşdirməsi deməli prosesləri getməlidir. Eyni zamanda mən bir fürsətdir qeyd etmək istəyirəm ki, hər kəs sudan qənaətlə istifadə etməlidir. Hətta məişətdə belə qənaətlə istifadə etməlidir ki, su elə bir, bilirsiniz, su həyatdır deyilir, bu təsadüfən deyil. Və Azərbaycan resursları da məhduddur. Yəni bizdə qıtlıq var bu baxımdan. Ona görə hər bir əməlin nəticəsi var. Yəni hər kəs də öz fəaliyyətində, məişətində sudan qənaətlə istifadə etsə, bu da ümumi işin xeyrinədir. Qeyd edək ki, iyunun 23-də su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunmasının təkmilləşdirilməsi və bu sahədə fəaliyyətin əlaqələndirilməsi məqsədi ilə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 2020-ci il 15 aprel tarixli sərəncamı ilə yaradılmış komissiyanın üzvləri işğaldan azad olunmuş Ağdam rayonuna səfər ediblər. Səfər çərçivəsində eyni zamanda komissiyanın növbəti iclası keçirilib. İclasda işğaldan azad edilmiş ərazilərin su ehtiyatlarından səmərəli istifadə edilməsi məqsədi ilə su mənbələrinin qiymətləndirilməsi, su təsərrüfatı obyektlərinin tikintisi, yenidən qurulması, bərpası, içməli su və suvarma suyu təchizatı ilə bağlı tədbirlər və qarşıda duran vəzifələr müzakirə edilib.